Sabunçu rayon Maçdağı qəsəbəsində notariusun arxa hissəsində 1,8 sot torpaq sahəsində kupçalı 3 otaq həyət evi satılır. Qiyməti 78 min manat. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Dörd bir tərəfinə də keçid mümkündür və burada satışda əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Qeyd etdiyim kimi hazır şəkildə təhvil veriləcək. Qarşısında eyvanı da var. Dəhliz. Polda laminat olacaq, qonaq otağı. Bir otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə, yeri də istipoldu. İkinci otaq və mətbəx. Mətbəxdən də eyvana çıxış var. Qiymət 78 min manat, sənəd kupçadır.